Qəbələ komandasına azarkeşlik etməli olacaq, çünki durum onları belə bir vəziyyətlə üz-üzə qoyacaq. Vaxt itirmədən keçid alaq heyətlərə. Meydan sahibi Sumqayıt komandası. Qapıda 23 nömrəli oyunçu Mehdi Cənnətov, 2 İrail Məlikov, 3 kapitan Vurğun Hüseynov, 5 Vüqar bəy Balayev, 7 Cavid Tağyev, 9 Amil Yunanov, 10 Cavid İmanverdiyev, 14 Bəxtər Əsənəzadə, 18 Tural Axundov, 19 Azər Salahlı və 97 Xəyal Nəcəfov, baş məşqçi Samir Abbasov. Hakimlər briqadasına gəlincə, bu görüşün baş hakimi Rauf Cabbarovdu, ona Yaşar Abbasov və Nadi Əliyev kömək edirlər. 4-cü hakim İnqilab Məmmədov, AFFA nümayəndəsi Namiq Məstanov, hakimin inspektor Şahin Cəfərov. O ki, qaldı Zirə komandasının heyətinə. Qapıda 1 nömrə kapitan Anar Nəzirov, 4 Vüqar Mustafayev, 5 Adil Nağiyev, 9 Aleksandr Dedov, 11 Viktor İqbekoyi, 14 Tellur Mütəllimov, 17 Vüsal İskəndərli, 18 Yani Urdinov. Azaz çıxır meydana, amma əsas heyətin 300 sayılan Duric, Kırneta və Bum. Bu futbolçular cəza və zədə səbəbindən bu iki görüşü buraxmaq məcburiyyətindədirlər. Sol cinahdan Sumqayıtın hücumu Cavid. Cavid irəliyir, ötürməsi yox, bu qapıya zərbə idi. Azarkeşlər bir daha şuarlarını eşidirik, sizə təqdim edəcəklər və tamaşaçılar. Yəni, mən həmkarım Elnur Məmmədli ilə bir-birimizə söz ötürməyəcəyi hər şeyi efirəşdorlarımız özləri edəcəklər. Cərmə zərbəsi və qapçalar Nəzirov. Qapçının da bu seyvini qeyd etmək lazımdır. Top Tural Axundovun ötürməsi. Top meydan sahibləri qapıya zərbə, təhlükəli vəziyyət. Raili zərbəsi. Daha bir zərbə və qol! Qol, qol, qol hesab açılır. Cavid İmanverdiyevin qolu 1-0 Sumqayıt hesab açır. Sumqayıtı 4-cü yerə qaldırır. Hələ ki İmanverdiyev özü irəliyir, ötürməsi keçmədi, amma top yenə Cavid'dədir. Allahcı hərəkətlər, qapıya zərbə və top qabrın üstündən keçir. Çox təhlükəli bir zərbə Cavid İmanverdiyevdən. Rəqbin 2 futbolçunu yaxşı keçdi, amma zərbəsi çərçiviyə getmədi. Anar Nəzirov. Qapıdan zərbə. Cavid Tağıyev sol cinahla irəliyir. Yanda Adil Nağiyev var. Amil Yunanov keçir rəqibi, amma top bir qədər ondan irəli qaçdı. Və Anar Nəzirov vaxtında irəli çıxdı. Epsonun təkrarına bir daha baxırıq. Tağıyevdən əl ötürmə və Yunanovun bu zərbəsi. Amma məlum məsələ ki, futbol sevinci ilə olduğu kimi kədərlə də gözəldir. Tellur Mütəllimov. Və təbii ki, kəpəzin hesabı bərabərləşdirməyi, qapıya zərbə endirilir və qol! Qol, qol, qol! Hesab bərabərləşir, qolun müəllifi 9 nömrə Aleksandr Dedovun qolu. Çox maraqlı hadisələr. Hər iki görüş keçəcək indi iki məqamda. Hər iki görüşdə bir-bir hesablı bərabərliyi var. Bundan sonrası nəcür olacaq? Bir daha izləyirik. Dedovun qüvvətli zərbəsi və Mehdi Cənnətov. Bəxtiyar Əsənəzadə burada. Top ayağının altından buraxır. Bu Ziriyə daha bir hücum şansı verir. Ötürmə təhlükəli idi amma Williams. Donkaranın bu ötürməsinə toxuna bilmir. Cavid İmanverdiyev. Azər Salahlı. Bəxtiyar. Tural Axundova göndərdi topu. Tural. Ötürmə cərmə meydançasına. Top meydandan çıxır. Burada Sadiq Quliyev yaxşı oynadı. Üçüncüdən zərbə. İkinci hissədə Sumqayıtın bir real gol imkanı olub. Amil Yunanov gol vurmağa yaxın olsa da. Vüqar Bəybalayev. Bəybalayevdən ötürməli cinaha. Cavid İmanverdiyev istiqamətə. Cavid yaxşı keçdi. Təhlükəli ola bilər. Ötürmə və az qalafda gol olacaqdı. Çox kritik bir durum burada. Urdinov. Komandasını qoruyacaq.
qoldan xilas etdi deyə bilərik. Mənə belə gəlir ki, kimsə var idi orada. Bir daha baxırıq. Yəni, kimsə təbii ki, burada topa zərbə edirə bilərdi. Sumqayıtın ard-arda iki təhlükəli vəziyyətdə. Dedov top ələ keçirir. Dedov zirənin hücumu təhlükəli ola bilər. Williams top qapının üstündən keçir. Sumqayıt üçün artıq geriyə yol yoxdur, tamaşaçılar. Heç-heçə məğlubiyyətə bərabərdir. Ötürmə gəlir. Başla zərbə alınmır. Topu uzaqlaşdırmaq lazımdır. Olmadı. Və yalnız indi Misail Abbasov. Qapı boşdur. Qapı boşdur. Donkara ilərləyir. İkinci qolu vurmaq olar. Boş qapıya gedir Donkara və salam. Və salam və zirənin ikinci qolu. Bitti. Hər şey bitti Sumqayıt üçün. Donkara topu boş qapıya göndərdi. Zirə ikinci qolu vurur. Sumqayıt üçün hər şey bitti. Fikir verin. Bütün futbolçular hamısı yerdədirlər və çox üzgün gördürlər Sumqayıt futbolçuları və 4-cü yer özünə təmin edir. Çünki artıq Neftçi qələbə qazandı, 3-cü yer təmin etdi və bu da Zirənin vurduğu qol. Azarkeşlər isə bu qoldan sonra artıq meydanı tərk etməyə başladılar. Kubokun final maçına bağlayacaq, Qəbələnin qalib gəlməsini arzulayacaq ki, Qəbələ kubok qazansa artıq Zirə Avropa Ligasında işlə hüquqü əldə edəcək. Yox, əgər Keşlə kuboku qazansa artıq heç bir şey dəyişməyəcək və vəssalam bitdi. Bitdör və tamaşaçılar, Rauf Cabbarovun final ofti səslənir. Zirə çempionatı 4-cü yerdə tamamlayır. 4-cü yer isə Avroliqa işlək və hüququ verə bilər. Kuboku gözləməliyik, amma hər halda Zirə futbolçuları bu qələbəni bayram edirlər. Sanki artıq Avroliqa vəsqəlsini təmin etmiş kimi sevinirlər. Təbii ki, ümid var, ümid edirlər onlar. Mayın 28-i gözləyəcəklər və Samir Abbasovu başa düşmək olar.